Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rəşad Dağlının oğlundan gözlənilməz tələb. Vətəndaşlardan bunu istədi meyxanaçı Rəşad Dağlının azyaşlı oğlu Yusif sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Asavropa Birliya.com xəbər verir ki, o Instagram hesabında bir neçə gün əvvəl həbs olunan meyxanaçı atası Rəşad Dağlı ilə bağlı video yayımlayıb. Görüntülərdə Yusif üzərində atasının fotosu olan köynəkləri göstərərək belə təşəbbüslərin irəli sürülməsini istəmədiyini bildirib.